bir rəsm əsəri təkcə fırçadan, boyadan və kətandan ibarət deyil. Orada çox geniş bir materiallar istifadə eləmək olar. Onun əsərləri bildiyimiz rəsmlərdən olduqca fərqlənir. Müxtəlif elementlər, göz oxşayan xırda detallar. Bütün bunlar əsərlərin ayrılmaz bir parçasıdır. Fərqli materiallardan qeyri-adi rəsmlər çəkən Ülker Məmmədova artıq 6 ildən çoxdur ki, bu işlə məşğuldur. Uzun müddət adüz kimi çalışsa da içində daim yaşayan rəssamlıq həvəsi onu rahat buraxmayıb. Lakin o, hamı kimi olmaq istəməyib. Standartdan kənara çıxmaq istədim. Bir də bizim ölkədə, Azərbaycanda bu əsərlərdən çox deyil, yoxdur demək olar. Və mən istədim ki, bizim ölkəyə də gətirim. Yəni, bu təzə, müasir interyera uyğun olan əsərləri, yəni heç nə yerində durmur, interyer, dizaynerlar yerində durmur, dəyişilir, yenilənir. İtalyan rəssamları istifadə edirlər. Sonra Rusiya rəssamları var, müasir istifadə edirlər bu materiallardan. Yəni, mənə daha qeyri-adi gəldi. Fərqli materiallardan yaradılan əsərlər böyük zəhmət və səbir tələb edir. Çünki bəzən işin formasından asılı olaraq proses 8-9 saat davam edə bilir. Hər əsərin özünə məxsus, yəni əgər xırda detallar varsa, xırda işlər varsa, təbii ki, daha uzun vaxtlar alır. Güzgülər, misal üçün, istifadə edirəmsə əsərlərimdə, o güzgü kəsimləri əgər xırda detallardırsa, bir dənə-dənə o xırda detallar kəsiləcəksə, təbii ki, daha uzun vaxt alır. Ən birinci fərq, təbii ki, istifadə olunan materialların qiymətindədir. Burada istifadə olunur, yəni limitsizdir. Xrustal qırıntıları, daşlar, yenə də təkrarlanıram. Yəni gips, qızıl batal, sonra Swarovski daşlar. Sözügedən rəsm əsərləri artıq ölkə sərhədlərini də aşmaqdadır. Belə ki, Ülker Məmmədovanın əl işləri avqust və sentyabr aylarında xarici sərgilərdə təqdim olunacaq. Salatin Pirmuradova, Vurhan Turabov, Telesəhər.